44 günlük vətən müharibəsində bizə qələbəni yaşadan qəhrəmanlarımızdan nə qədər danışsaq azdır. Onlar adlarına əbədi olaraq bu millətin qəlbinə, silinməz tarixinə yazdılar. Həmin qəhrəmanlardan biri də Ayxan Musayevdir. Şəhidimizi yaxından tanıyaq. Hərbi xidmətə gülə-gülə yollanıb, vətən borcunu yerinə yetirib geri dönməsinə 3 ay qalmışdı Ayxan Musayevin. Ancaq ürəyində olan tükənməz vətən sevgisi onu irəli apararaq ən ali zirvəyə ucaltdı. Subay olan 20 yaşlı əskərdən geriyə qalan xatirələri indi ailəsi gözbəbəyi kimi qoruyub saxlayır. Belə mehriban uşaq olub, güləriz olub, biraz dəcəlli olub, belə qayğı keş uşaq olub, hamıya öz can yandıran uşaq olubdur. Həməşə deyirdi, mən gedib torpaqlarımızı alıb gələcəm. Vətənə bağlı uşaq idi. Heç bir dəfə demirdi ki, nə razıyam, ya budur, odur, şeydir, müharibə gedir, ya nədir. Heç bir dəfə o atışmanı mənə deməyibdi ki, orada müharibə gedir. Elə də deyirdi, yağış yağır, mən bilmirdim. Arxa dayağını itirməsinə baxmayaraq, şəhid bacısının fəxirlə, məğrur, ürək dolusu qardaşından danışması gürur vericidir. Bacısı şəhidin arzularından danışır. Həqiqətən də ailəyə qarşı, vətənə qarşı çox bağlı bir uşaq idi. Həmişə də özü də deyirdi ki, yəni mən getməliyəm, mən bu vətənin evladıyam, oğlamsa da bu vətən mənim vətənimdir. Özünün də arzusu var idi ki, yəni gedəndən sonra çox xoşlayırdı hərbini. Özü də deyirdi ki, yəni mən əskərimi bitirdikdən sonra müddətdən artıq xidmətdə olaraq hərbidə işləmək istəyirəm. Ən böyük arzusu atamın xatirəsini yaşatmaq idi. Çox fəxr edirəm ki, elə bir oğlum bacısıyam. Döyüşlərdə qolundan yaralanan Ayxan yarası tam sağalmadan yenidən cəbhəyə yollanıb. Şuşa uğrunda gedən döyüşlərdə böyük şücaət göstərib. Elə Şuşadan sənə şad xəbər deyəcəm deyib anası ilə sonuncu dəfə danışanda. Lakin ağır yaralanaraq hospitala yerləşdirilir və 20 günə yaxın koma vəziyyətində qalır. Həkimlərin səylərinə baxmayaraq noyabrın 28-də şəhidlik zirvəsinə ucalır. Oradan tez-tez zəng gəlirdi ki, həmi Şuşadayıq, alacağıq, vətənimiz sağ olsun. Balalarımız getdisə, amma vətənimiz alındı, torpağımız alındı. Amma orada olanda da müharibədən əvvəldir həmişə danışmışıq, həmişə də sevinclə, qürurla, fərəhlə danışıb və həmişə deyib ki, mən həmişə sizə şad xəbər verəcəm, həmişə şad xəbər verəcəm. Və Ayxan bugünkü gündə həm Azərbaycanın, həm Gəncənin, həm də bizim fəxrimizdir və qürurumuzdur. Ayxan Musayevin qəhrəmanlığı dövlət tərəfindən yüksək qiymətləndirilib və o, vətən uğrunda medalı ilə təltif olunub. Emin İsazadə, Gəniri Abbaszadə, Kamran Layıcov, Gəncə. Allah bütün şəhidlərimizə rəhmət etsin.